Niç kəndində Albanudilər yaşayır və ibadət etmək üçün, dini ayinlərini yerinə yetirmək üçün məhz bu kilsəyə gəlirlər. Kilsədə dini mədəniyyət mərkəzi, eyni zamanda istirahat etmək üçün dilbər göyüşə ayrılıb. Hazırda kilsəyə daxil olacaq və yenidən qurma işləri ilə sizi yaxından tanış edəcəyik. Ətraflı məlumatları isə bizə Alban Udi Xristiyan Dini İcmasının sədr mavini Rafiq Danakari verəcək. Bu kilsənin bərpa işlərində ən azı 9 asaylı xalqın nümayəndələri çiyin-çiyinə çalışıblar. Bu gördüyünüz belə gözəl bu məbədini olanın əməyidir. Məndə olan məlumata görə 70 ilə yaxın müddət ərzində kilsə bağlı qalıb. Və 1836-cı ildə Çar Rusiyası bizim Alban kilsəsini, Erməni Qriqalyan kilsəsini tabiçiliyə verəndən sonra kilsələr bağlı qalıb. Amma bugün Məryəm ana hər halda o da göydən baxır, sevinir ki, onun evlatları Allahın evinə gəlirlər, dualar oxuyurlar, şamlar yandırırlar. Bütün bölgədən gəlirlər. Yevlaqdan, Mingəçevirdən, İsmaildan, Şəkidən, Bərdədən, Bakıdan çoxlu gəlirlər. Baya dediyim kimi, tək udillərə aid deyil, bütün Azərbaycan xalqın mədəniyyətidir, Azərbaycan xalqın irsidir. Var olasız. Qeyd edək ki, müsahibimiz Alban Udi Xristiyan Dini Cəmiyyətinin sədr mavini Rafiq Danakari idi.